Afrika'nın şimal-qərbində yerləşən Mərakeş krallığındayım. Azərbaycan və Mərakeş krallığı arasında iqtisadi və ticari əlaqələrin inkişafı üçün böyük imkanlar mövcuddur. Mərakeş Azərbaycan mövqeyi həmişə dəstəkləyir. 3 ölkə arasında məsafə 6600 kilometr olsa da mədəniyyət, iqtisadiyyat və digər sahələrdə əməkdaşlığı dərinləşdirməyə çalışıb. Mərakeş 80-ci illərin Mərakeşi deyil, eyni ilə də Azərbaycan. Azərbaycan və Mərakeş dost və tərəfdaş ölkədir. Hər iki ölkə İslam dünyasına mühüm töhfələr verir. İlk dəfədir ki, mədəniyyət paytaxtının günləri İSESCO-nun baş qərargahında qeyd edildi. Şuşa digərləri üçün bir növ nümunə olur. Şuşa şəhəri olaraq öz təcrübəmizi digər İslam mədəniyyət paytaxtları ilə bölüşməyə həmişə hazırıq. İSESCO-nun baş qərargahında yerləşən Peyğəmbər Muzeyi dünyada yalnız iki ədəddir. Onlardan biri Məkkə şəhərində, biri isə elə paytaxt Rabatda yerləşir. Afrikanın birincisi 14 oktyabr saat 21-də.